Əziz tamaşaçılar, bir məzarın başında layihəsi ilə sizin qonağınızıq. Gecə saat 2-də qapımız döyüldü. Dedilər ki, Yalçının şəhidin xəbərini verdilər bizə. Çox istədi var idi, istədiyi var idi, qız istəyirdi. Bu da əsker gedəndə çəkdirdiyi şəkilləridir. Bu da şəkil həvəskarı idi. Özü özünə çox gözəl bir albom tutmuşdu. İlk verilişimizi torpaqlarımızın azadlığı uğrunda canından keçən 1-ci Qarabağ müharibəsi şəhidi Yalçın İsmayılova. Yalçın İsmayılov azad oğlunu həsr eləmişik. Şəhidlər xiyabanı, boynu bükük çiçəklər, vüsalına yetməyən saya gəlməz ürəklər, məzarlar sıra-sıra, başdaşları yan-bayan, bu torpaqda uyuyur neçə igid qəhrəman, şəhidlər xiyabanı qəlbimizin yaşları, neçə sevən ürəyin nakam can sirdaşları. Şəhidlər xiyabanı tarixin düyünləri, millətin məhvə məhkum düşünən beyinləri. Şəhidlər xiyabanı ayağa qalxan elim, azadlıq yollarında hünər, qeyrət heykəlim. Şəhidlər xiyabanı canımızdan köçən can, şəhid verirsə demək yaşayır Azərbaycan. Şəhid verirsə demək yaşayır Azərbaycan. Mərhəmətli və bağışlayan Allahın adıyla. Əziz tamaşaçılar, bir məzarın başında layihəsi ilə sizin qonağınızıq və bu verilişimizdə biz Azərbaycanın torpaqları uğrunda canından keçən şəhidlərimizin həyatına və həmçinin bu vətənə, bu xidmət, xalqa xidmət eləyən qəhrəmanlarımızdan, görkəmli şəxsiyyətlərdən bəhs eləyəcəyik. Bugün biz ilk verilişimizi torpaqlarımızın azadlığı uğrunda canından keçən 1-ci Qarabağ müharibəsi şəhidi Yalçın İsmayılova. Yalçın İsmayılov azad oğlunu həsr eləmişik. Geniş məlumatı onun öz anası Samay anadan hazırladı. Ana, Allah rəhmət eləsin, ruhu şad olsun. Şəhidimiz barəsində istəyirik ki, məlumatlar verəsiniz. Tanımayan nazizlərdə bu şəhidimiz, qəhrəmanımız barəsində məlumatları olsun inşallah. Şəhidimiz barəsində ümumi bir məlumat verərdiniz, rəhmət olsun. Çox sağ olun, oğul. Çox minnətdarım sizə. Şəhidimiz İsmayılov Yalçın 1972-ci ildə Kəlbəcər rayonunun Yanşaq kəndində anadan doğulubdur. Sonra biz köçüb gəlmişik Mingəçevir şəhərinə. 73-cü ildə biz köçüb Mingəçevir şəhərinə gəlmişik. Mingəçevir şəhərində bu uşaq böyüdü, boya başa da məktəb yaşı çatdı. 11 nömrəli orta məktəbin 1-ci sinifinə gedib. 11 nömrəli məktəbin 1-ci sinifinə gedib. Çox dəcəl uşaq idi, istiqanlı uşaq idi. Həm mehriban idi, həm istiqanlı idi, həm də dəcəl idi. Futbola böyük marağı olub bu uşaq.
elə uşaqlığından futbol oynayıbdır. Uşaqlığından. Həmişə yarışlara gedib, yarışlarda həmişə birinci yeri tutub, qapıçı olub. Çox güclü qapıçı olubdur. Nəyə maraq vardı ən çox? Ən çox futbola. Ən çox futbola. Bayaq bir söz dediniz. Həzrət Peyğəmbər buyurdu, uşağın dəcəl olmağı onun gələcəkdə zəkalı olmağından, mərdliyindən, zomərdliyindən xəbər verir. Elə şəhidimizin o xüsusiyyətidir ki, Qarabağ müharibəsində şücaətcəsinə döyüşərək şəhidlik zirvəsinə yüksəlmişdi. Hansı istiqamətlərdə döyüşüb? Kəlbəcər rayonunun Qızılqaya deyilən istiqamətində döyüşübdü. Qızılqaya deyilən. O vaxtda çox çətin idi vəziyyət. Əskərlərin yanına heç kimi bıraxmırdılar. Yol yox idi. Gedib gələ bilmirdik. Çox çətinlik çəkirdik biz də. Neçə dəfə getdik, bizi də bıraxmadılar getməyə. Çox çətinlik çəkdik. Çox mərd uşaq idi. Onunla vuruşan uşaqlar da həmişə onun haqqında ağız dolusu danışırdılar. Həmişə qabağa gedən uşaq olub. Özünü həmişə yoldaşlarını arxada qoyub özü qabağa gedən bir uşaq olubdu. Belə desək, sinəsini sipər eləyib. Bəli, öz sinəsini sipər eləyibdir həmişə. Nə bilim valla, nə deyim oğul? Döyüşə gedəndən nə qədər sonra əlaqəniz kəsildi? 2 ay demək olar ki, əlaqəmiz kəsildi. 2 aydan sonra şəhiddik. 2 aydan sonra, elə bil, may ayında getdi döyüşə. May ayında döyüşə getdi, sonra avqustun 25-də şəhid oldu. Avqustun 25-i günü şəhid oldu. Şəhid xəbərini necə aldınız? Mən Şuşa zavodunda işləyirdim. Mingəçevir şəhərində Şuşa zavodunda işləyirdim. Maşınla sap dolanırdı, sapın qabağında dayan, barabana, sapın qabağında durmuşdum. Gördüm kürəyimlə möhkəm bir ağrı qalxdı. Belə bir kürəklərim ağız-ağıza gəldi. Belə qorxdum özümdə, belə ətim ürpəşdi, nəsə. Sonra master da yanımda idi. Master dedi ki, nə oldu sizə? Dedim, nəsə, nə bilim. Elə bil ki, yalçından nəsə pis xəbər alacaq. Nəsə işdən gəldim evə, gecə saat 2-də qapımız döyüldü. Dedilər ki, Yalçının şəhidi xəbərini verdilər bizə. Komissarlıqdan gəlmişdilər. Bəli, komissarlıqdan gəlmişdilər, gətdilər. Yalçının şəhidi xəbərini verdilər bizə. Qız istəyirdi. Çox istədi var idi, istədiyi var idi, qız istəyirdi. Çox həvəsli bir oğlan idi. Dedi, o vaxt müharibəyə gedəndə dedim ki, Yalçın, qoy gedin vayinkomatın qabağından səni yola salın. Dedi, yox, mama, hamı deyər ki, bu qorxaqdır. Ona görə anası ilə gəlib, getməyə çarab, getməyəsən, qoymaram səni getməyə. Özü getdi, dedi, amma mama, işli müharibədir, gedirəm. Bir mənim qabağımda əgər müharibədir, ölsəm, ayrılmanızı çaldırarsınız. Bir də dedi, məni elə yerdə bastırarsınız ki, hamının gədə, onda şəhidlər xəyabanı təzə qurulurdu. Hamının gələn gedən yeri olsun. Heç o sözləri yadımdan çıxmaz Yalçının. Şükranlar ki, bugün şəhidlər xiyabanı demək olar ki, gəlişdi, hər gün. Gəlişdi, gedişdi, bəli. Hər gün gəlirlər və... Elə bir o arzusuna çatdı. Həyatda heç bir 20 yaşında şəhid oldu. Bir o arzusuna çatmadı, heç bir arzusuna çatmadı. Şəhidimiz barəsində, övladınız barəsində təbii ki, xatirlər çoxdur, həddindən artıq. Çoxdur, həddindən artıq. Amma ən yadınızda qalan, birdən evdə iş görəndə, ya hardasa olanda, ya şəhidlər piyabanda gələndə hansı xatirəsi həmişə gözünüzün qabağında canlanır? Məktub yazardı, həmişə anasını, bacısını tapışardı. Xatirə müzeyi var burada, şəhidlərin xatirə müzeyi var. Xatirə müzeyində var bəzi sənədləri, futbol nə qədər yarışlara gedib, qalib çıxıb, onların haqqında həmişə onu təbrikləyiblər, yaxşı, həmişə təltifləri var idi. İstəyirsiniz, gedək xatirə müzeyinə baxaq. Thank you.
hal-hazırda xatirə müzeyindəyik, şəhidlərimizin xatirə müzeyində. Özünüzü təqdim edərdiniz. Mən Şəhid Ağakişiyev Vaqifin bacısı, muzey əməkdaşı İsmailova Mətanət Şəhidlər Muzeyində. Bizim şəhərimizin ümumilikdə 381 şəhidi var. Bunların muzeyimizdə şəxsi əşyaları, onlara aid şəkillər, albomlar, onların əsgərdə olan vaxtı yazdıqları ailəsinə məktubları, əsgərlik zamanı istifadə elədikləri su qabları. Burada muzeyimizdə gələn qonaqlar üçün biz qoruyub saxlayırıq bu əşyaları. Məktəblilər çox gəlir yəqin ki, çünki bu tanıtım olmalıdır. Onlar bizim qəhrəmanlarımızı tanıtmadılar. Allah sizdən də razı olsun ki, belə bir həqiqətən özünüzə peşə seçmişsiniz ki, həm şəhid bacısısınız, Allah bütün şəhidlərimizə rəhmət eləsin, həmsinin şəhid Vaqif ağa kişiyi oldu sizin qardaşınız. Ümumiyyətlə, onları tanış edirsiniz, bunlar barəsində məlumatlar verirsiniz, düzdürmü? Bəli, bəli. Biz muzeyimizə gələn çoxdur, xarici qonaqlar, məktəblər mütəmadi gəlir, məktəb, təşkilatlar, kitabxana işçiləri, icra nümayəndələri, muzeyimizə gələn bütün rayonlardan, bölgələrdən. Elə gün olmur ki, muzeyimizdə tamaşaçılar olmasın, gəlirlər. Bizə də fəxirdir, mən də şəxsən fəxr eləyirəm ki, belə bir muzeydə özümə mənəvi borc həm də fəxr bilirəm ki, belə bir muzeydə qardaşlarımın xatirələrinin əbədi qalması üçün öz vəzifə borcumu yerinə yetirirəm, qürur duyuram bununla. Çox təşəkkür edirik. Bizə şəhidimiz Yalçın İsmailovun əşyaları, şəkilləri varsa, bəli, onları təqdim edərdiniz. Bizdə olan şəhidlərin şəxsi əşyaları, bunların arasında Yalçın İsmailovun da şəxsi əşyaları var. Onun orta məktəbdə qutardığı diplomudur. Anası da elə Səmay ana, yaxın olun sizdə. Anamız özü təqdim eləmişdi. Yalçın şəhid olan vaxtı, haradasa 92-ci ildə şəhid olubdu. Muzeyimiz 95-ci ildən istifadəyə verilibdir. Ondan biz şəhid ailələrin hamısına müraciət eləmişdik. Bu əşyaların hamısını özləri də vermişdi. Özümüz də gedib gəzib götürmüşdük hamısını ki, istəyirik şəhidlərin bu əşyaları muzeylərdə qalsın, xatirə, gələn uşaqların əbədi olaraq xatirələrdə qalsın ki, belə bir qəhrəman oğlanlar olub ki, bizim azad firavan yaşamağımız üçün canlarından keçiblər. Şəhidlərimiz var, şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı ki, bugünkü gün uşaqlarımızın bizim bu gözəl Azərbaycanda belə azad yaşamağımız üçün onlar öz qanlarını töküblər. Bizim də mənəvi borcumuz onları yaşatmaq, belə xatirələrini yaşatmaqdır. Özümüzə Səmayənə, şəkilləri xahiş edirik, izah eləyərdiniz, harada çəkilir. Bu Yalçın istəyirdən Sovet ordusunda qulluq eləyibdir, birinci səfər. Yalçın birinci səfər Sovet ordusunda qulluq eləyibdi. Bu orada andişmə mərasimində çəkilibdi bu şəkil. Bu futbol şəkilləridir. Bunlar hamısı futbol şəkilləridir. Futbola çox böyük həvəsi var idi. Çox böyük həvəsi. Çoxlu qramotaları var. Çoxlu qramotaları da var burada. Hamısı burada çox sağ olsun. Hə, futbolu haqqında yazılan Rus qəzetində də o vaxtı onun haqqında yazmışdılar. O vaxtı onun Rusiyadan da yazıb çağırmışdılar hətta futbola. Çağırmışdılar. Yaxşı futbolçu olduğu, yaxşı futbolçu olduğu üçün çağırmışdılar. Bu da əsgər gedəndə çəkdirdiyi şəkilləridir. Bu da şəkil həvəskarı idi. Özü özünə çox gözəl bir albom tutmuşdu. Tərəfdən çıx. Bunlar da qramotalarıdır, məktubları, qramotaları. Çox sağ olsunlar ki, bu muzeydə bunları qoruyub saxlayıblar. Allah köməklərində olsun. Məktub da var burada. Məktub da var, bəli, məktublar da var burada. Qardaşına yazıb deyəsən o məktubu. Qardaşına yazıb. Əziz və hürmətli qardaşım deyə başlayıb. Hə, qardaşına yazıb bu məktubu. Hə, Lvov şəhərində əsgərlikdə olubdur. Özü də yazır burada. Qardaşına yazıb bu məktubu. Allah razı olsun sizdən ki, belə bir əşyaları da saxlayırsınız.
şəhid Yalçının atasının məzarının üzərindəyik. Dörd evlad itirmişəm oğul, dörd evlad itirmişəm. Allah rəhmət eləsin. Allah ölənlərin hamısına rəhmət eləsin. Bir oğlum 95-ci ildə, Yalçın 92-ci ildə şəhid oldu. Sonra bir oğlum 5 il idi toy eləyib gəlin gətirmişdim. Heç cəhiz yorğun uşağının arasını açmamışdım. Gəldi oğlum 27 yaşında rəhmətə getdi, maksud maşına var etsin. Onda 80-ci ildə eyvandan yıxılıb ölüb, ikinci mərtəbədən. Samin adında bir oğlum. O da eyvandan yıxılıb ölübdür. Maksud özü qoydu bu uşağın adını. Dedi, mən qardaşımın adı bu evdə yaşayacaq. Özü ayrı ad deyilin, ancaq Yalçın deyən çağırın. Biz hal-hazırda şəhid Yalçının atasının məzarının üzərindəyik. Səmay ana ilə gəlmişik, İsmailovlar məzarlığına gəlmişik. İstərik atasının və məzarının üzərində bir çəkiş olaraq ona. Ata-oğul arasında olan məhəbbətdən, ünsiyyətdən danışar bizə. Ata-oğul mehriban olublar, oğul. Çox yaxşı olublar bir-birlərinə. Atası həmişə balalarının qədrini bilən olubdu. Yalçın da özünü istədən uşaq idi. Mən 4 evlad itirmişəm, oğul. 4 evlad itirmişəm. Allah rəhmət eləsin. Allah ölənlərin hamısına rəhmət eləsin. Bir oğlum 95-ci ildə, Yalçın 92-ci ildə şəhid oldu. Sonra bir oğlum 5 il idi toy eləyib gəlin gətirmişdim. Heç cəhiz yorğun uşağının arasını açmamışdım. Gəldi oğlum 27 yaşında rəhmətə getdi, maksud maşına var etsin. 3 körpə balası qaldı, Allah Taala gətdi ona 5 ilin içində ərzində 3 evlat verdi. Maksudun, bu da Maksudun qəbridir. Hə. Amin. Allah sizin də ölənlərin ruhunu şad eləsin. Hə. 95-ci ildə də Maksud maşını 3 evladı qaldı. Amma biz onun evladlarından heç vaxt əl çəkmədik. Onlar ağlayanda mən ağlamışam, onlar güləndə mən gülmüşəm. Heç vaxt. Yoldaşım o vaxtdan baş beyin xəstəsi oldu. Sonra 2011-ci ildə Maksudun oğlu Yalçın, anası burdan kürdən qorurdu, göndərdi dayısının yanına ki, birdən gedər burda kimər, batar kürdə. Uşaq getdi orada, 17 yaşında suda batdı, rəhmətə getdi. Biz o barədə danışacaq. Hörmət tanışacaq, bizim şəhidimizin adını daşıyan Səma anamızın bir nəvəsinin adı Yalçındır. İnşallah növbət çəkimi belə onun üzərində davam edəcək. Biz gəldik, elə yaxın noktaydı, məzarda şəhidimizin adını daşıyan Yalçının məzarının üzərində. Ama necə oldu? Məhz elə bu nəvənizin adını Yalçın qoydu, kim qoydu, necə oldu, o qatıda biz Maksud özü bu uşaq anadan olanda sağ idi. Oğlum, sağ idi. Maksud özü qoydu bu uşağın adını. Dedi, mənim qardaşımın adı bu evdə yaşayacaq. Özü ayrı ad deməyin, ancaq Yalçın deyən çağırın. Sonra elə oldu ki, Maksud, bunlar 3 körpə qaldılar, Maksud maşın avariyasından rəhmətə getdi oğlum. Bir oğlum da 80-ci ildə eyvandan yıxılıb ölüb, ikinci mərtəbədən, Samin adında bir oğlum. O da eyvandan yıxılıb ölübdü. Sonra Yalçının adını qoydu, özü rəhmətə getdi oğlum. Yalçın da böyüdü, 17 yaşında getdi, anası burdan kürdən qorudu. Yalçın Kürçayından qorudu ki, birdən burada batar. Qardaşı Tverdə olurdu. Göndərdi ora ki, mən İşinzada gedəndə Yalçın birdən gedər, Kürdə çimər batar. Rusiya göndərdi. Orada da Yalçın gedər çiməndə, suda batdı, öldü 17 yaşında. Çox sağ olun, oğlu. O bizim bütün dünyamızı dağıtdı, o Yalçında. Bəli, ikinci dəfə Yalçını itirdik. O yanımdakı, sizin böyrünüzdəki də mənim qaynanamdır, Seyid qızıdır, Mirhadı qızı, qaynanamdır. Allah ruhunu şad olsun.
Allah ölənlərin hamısına rəhmət eləsin oğlu. O da çox yaxşı qaynanalıq eləyib mənə. Heç vaxt narazılığımız olmayıb. Həmişə bir-birimizə can deyib, can eşitmişik. Demək olar ki, burdan belə, Yalçından belə hamısı bizimkilərdir. 5 dənə məzarı hamısı bizimkilərdir. Allah hamızın ruhunu şad eləsin. Allah səbir versin sizə ana. Allah amin. İnşallah oğlunuzun cənnətdə sizə qonşulasın. Amin. Amin. Ana, son olaraq bilirsiniz 44 günlük zəfər müharibəmiz oldu. Sizin oğlunuz yaşda, bunlardan yaşı az olanda, yaşı çox olanda şəhidlər verdik. Bir növ desək, siz onlar üçün bir örnəksiz, bir səbir bizi izləyəcəklər. Onlara bir səbir olaraq bir dua verərdiniz. Düz deyirsən oğul, bu 44 günlük müharibə, hər şəhid gələndə elə bilmişəm Yalçın gəlir. Hər şəhid gələndə elə bilmişəm. Mən onların haqqında, onların hamısından ötürü çoxlu göz yaşı döymüşəm. Allah yenə prezidentimiz sizin canını sağ eləsin, Allah kömək olsun bu müharibəni. Torpaqlarımızı qaytardı. Heç olmasa balalarımızın qanı tökülən torpaqları özümüzə qayıtdı. Çox şükür Allahın bu iki günlə. Ruhları şad olsun. Birinci Qarabağ müharibəsində şəhid olanların da, bu 44 günlük müharibədə də, aprel döyüşlərində də şəhid olanların hamısının ruhları, hamısı bizim balalarımız. Hamısı elə biləm öz balamdır balalar. Bizim qardaşlarımız. Bəli, hamısı mənim balalarım. Bəli. Ruhları şad olsun. Ruhları şad olsun. Allah rəhmət eləsin. Çox sağ olun oğlum. Allah sizə də ömür versin. Çox sağ olun. Biz şadıq ki, şəhid anasından bir gün ünsiyyətdə olduq, şəhid anasından. Onsuz yaxın idi, bugün lap yaxın olduq və şəhidimizi daha da yaxın olduq. Çox sağ olun, çox sağ olun. Allah sizin də köməyiniz olsun. Bütün şəhidlərin ruhu qarşısında, qaynanam içində olmaqla seyir ki, seyir evladdır. Hamısının ruhu qarşısında baş verirəm mən də olun. Çox sağ olun. Mənim hayallarım var, mənim öz dünyam vardı, mənim sevdiğim vardı, mənim sevgilim vardı. Ana, mən şəhid oldum, yerim gözəldi, təki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən sağ olsun, İlahi əsgərlərimizi qoru. Vətən sağ olsun, məni çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mübarək olsun. Vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldim, təkil ağlama. Ağlama canım,
seni tek koydum. Vatan, vatan sağ olsun. Vatan sağ olsun. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. Vatan.